Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun şəhər və rayon şöbələri tərəfindən birinci dərəcə əlilliyi olan şəxslərə və sağlamlıq imkanları məhdud 18 yaşadakı uşaqlara qulluq edən şəxslərə rezident təqaüdlərinin təyin olunması üçün sənəd qəbuluna başlanılıb. Belə şəxslər fondun yaşayış yeri üzrə müvafiq şəhər və rayon şöbəsinə müraciət etməlidirlər. Ailədə 2 və daha artıq birinci dərəcə əlilliyi olan şəxs və sağlamlıq imkanları məhdud 18 yaşadakı uşaq olduqda onlara qulluq edənə təqaüd belə şəxslərin hər birinə görə ödənilir. Prezident fərmanına əsasən yeni təqaüd növləri kimi birinci dərəcə əlilliyi olan şəxslərə və sağlamlıq imkanları məhdud 18 yaşadakı uşaqlara qulluq edən şəxslərə bu ilin aprelin 1-dən aylıq 50 manat məbləğində prezident təqaüdü təsis edilib.